1990-cı il yanvarın 19-undan 20-sinə keçən gecə keçmiş Sovet dövlətinin hərb maşını həm quru, həm də dəniz yolu ilə Bakı şəhərinə həmlə edərək görünməmiş qəddarlıqla keçirilən cəza tədbirlərinə imza atıb. Bu hadisə nəticəsində heç bir günahı olmayan 133 din sakin öldürülüb, 744 nəfər yaralanıb, 841 nəfər qanunsuz həbs olunub. Həlak olanlar arasında yetkinlik yaşına çatmayanlar, qadınlar və qocalar da var idi. SSRİ prezidenti Mixail Qorbaçovun göstərişi ilə Sovet ordusunun həmin gün Azərbaycan xalqına qarşı həyata keçirdiyi vəhşi terror aktı insanlığa qarşı törədilmiş ən ağır cinayətlərdən biri kimi bəşər tarixinə qara hərflərlə yazılıb. 20 yanvar faciəsi törədilən zaman ölkədə informasiya blokadası yaranmışdı. Radio və televiziyanın enerji bloku silahlı hərbçilər tərəfindən vəhşicəsinə partladılmış, mətbuatın nəşrinə qadağa qoyulmuşdu. Məqsəd xalqı bu dəhşətli faciədən xəbərsiz qoymaq idi. 20 yanvar faciəsinin Azərbaycan xalqının tarixində yeri və rolu, bu faciənin əbədiləşdirilməsi və bütün dünya ictimaiyyətinə çatdırılması yönündə mühüm işlər görülüb. Milli Məclis 1994-cü il martın 29-unda, 1990-cı il yanvarın 20-sində Bakıda törədilmiş faciə hadisələri haqqında qərar qəbul edib. Bununla da Prezident Heydər Əliyevin təşəbbüsü və təkidi nəticəsində 20 yanvar faciəsinə dövlət səviyyəsində hüquqi siyasi qiymət verilib. Faciənin günahkarlarının adları açıq şəkildə bəyan edilib. 1990-cı ilin yanvarında baş verən bu ağır faciənin bütün dəhşətlərinə baxmayaraq, Azərbaycan xalqının iradəsi milli azadlıq uğrunda mübarizə əzmini zəiflədə və qıra bilmədi. Əksinə, xalq daha da prinsipial mübarizəyə qoşuldu və bu mübarizədən qalib çıxdı. Hər il 20 yanvar Azərbaycanda ümumxalq hüzün günü olaraq qeyd edilir.